Azərbaycanlı şagirdlər Birləşmiş Ştatların New York ştatında Beynəlxalq Kopernik Olimpiadasının riyaziyyat üzrə final mərhələsində iştirak edərək qələbə qazanıblar. Dünyanın 54 ölkəsindən mindən çox şagirdin qalibiyyət uğrunda mübarizə apardığı final yarışında Azərbaycan millisi 5 kateqoriyada 42 şagirdlə təmsil olunub. Azərbaycanın müxtəlif məktəblərində təhsil alan 3 11-ci sinif şagirdlərimizdən 6-sı qızıl, 20-si gümüş, 11-i bürünc medal qazanıb. Xatırladaq ki, ötən il Azərbaycan yığması dünya birincisi adına layiq görülüb. Yığmamız bu ildə eyni uğuru təkrarlayıb. Kopernik Olimpiadasında 34 ölkə arasında qızıl medala layiq görülmüşəm. Və bunu Azərbaycan üzrə birinci olaraq, dünya üzrə də üçüncü olaraq eləmişəm. Qələbə qazanacağımı əmin idim, amma topu çəkiləcəyimi təxmin eləmirdim. Bu da mənim üçün böyük bir sevinc oldu. Həm də Azərbaycan 34 ölkə arasında nailiyyətinə görə ən yüksək uğurlu ölkə oldu. Və buna da belə bir qatqım olduğu üçün gurur duyuram.